Salam Partiçiyə, xoş gəlmisiniz. Partisi, yəni Airbnb-nin dizaynının ikinci hissəsi. Çox sağ olun, birinci hissədən, birinci partdan çox yaxşı, müsbət reaksiyalar aldım və həvəsləndim. Partisini çəkirəm, daha doğrusu. Hə, bugünkü dərsimizdə bu axtarış hissəsini eləyəcəyik. Bura klik edeyim. Axtarışı düzəldirik. Bir də bu hoverbase-ları düzəldəcəyik. İndi keçək dizayna, amma keçməmişdən qabaq. Gəlin burada bir dənə klik edək. Bu fonta baxaq. 12, 16, bu da 22-dir. Aşağıdakı 14, 18, 22. Amma deyəsən fərqləri var. Neysə, keçək indi dizayna. Gəlin buradan Figma'ya. Biraz bunu yaxınlaşdırıram. Burada tekstə kliklədim, yazaq ver. Okay, bunu yazdıq. Gəlin burada 12 normaldır ki, biz fontu nə qoymuşduq? Birinciyə baxaq. Birincidə Poppins-di. Burada da gəlin Poppins qoyaq. Yazaq bura Poppins. Bu regular yox. Məncə medium idi. Biraz daha tünd olsun. Line height-ı. Line height 16 idi, nə idi? 16. Sonra bir dənə baxım. Kliklədik. 12, 16, burada 22. Qaydaq tez Figma'ya. Mən çox zəif danışıram. Daha doğrusu yavaş. Hə, yazdıq 16. Fontun rəngini qoyaq 22. Və gəlin bunu biz style eləyək. Kliklədik bura. 12 fontlar normalda label tekstləri olur. Bura yazıram label. Belə yazaq. Label slash. Bu böyükdür. Çünki label fontlarımız iki dənə olacaq. 12 və 10 piksel olanlar. 12 piksel olanlar large olur. Daha doğrusu 14 də ola bilər. 12 olanlar medium olacaq. 10 piksel olanlar isə small. Əgər 14 işlədər isə, orada da last qoyarıq. Buna yazıram medium. Medium. Bunu create edək. Baxaq. Düşdü bura label. Okay. Sonra bunu alt shiftlə kopyaladım aşağı. Biz əvvəl style düzəltmişdik. İndi gəlirəm yenə bura. Deməli, bizdə ikinci tekstimiz 14-18 idi. Bizdə yoxdur. Bottom tekstimiz var 14-20. Yoxdur deyə kənədə klik edək. Bunu seçdim yenə. Gəldim buradan detach elədim. Bura yazaq 14. Line height 18 idi. Və bunu gəlin qoyaq regular. Fontu rəngini 22 yox. Biz heç nə həstal eləməmişik. Qaydaq bura. Bir dənə buradan rəngi götürək. Nəsə, mən elə hiss edirəm ki, bu bizim əvvəl istifadə elədiyimiz rənglərdən biridir. 77 nə idi? Hop, 79. Nəsə, kliklədik, Ctrl-C, Command-C. Gələk Figma-ya. Və bunu seçdik. Kliklədim bura, yapışdırdım. Oldu 79. İçinə də yazaq, Search Destination. Destinations. Görək, oxşuyur mu? Məncə oxşuyur. Belə, gəlin bunu da style eləyək. Teksti. Gəldik tekst bölməsinə style-ə kliklədik. Bu bizim olacaq body tekstimiz. Burada böyük hərfdən yazıram. Body slash. Amma 14 pikseldir deyə bunu qoyuruq. Large yox. Small qoyaq. Bodylərimiz də 3 dənə ola bilər. Birinci, normalda 2 dənə olur. 14 və 16 piksellik. Birinci 14 olsun small, 16-nı qoyarıq medium. 18 istifadə oluna bilər, o large olur. Amma etməsək, hər ehtimala, yəni 18 istifadə edə bilərik deyə small-dan başlayıram. Onu create elədik, gəldi düşdü bura. Gəlin bu rənglərdə style eləyək. Birincini seçdim buradan. Gəlik style bölməsinə kliklədik. Bunun adı olsun neutral. Neutral slash
01 normalde tünd qaradır. Ev yok, gəlin bizə 01'dən başlayaq. 01 create elədik. İkinciyə yəni eyni formada klikledim, buraya yazıram neutral slash 02. Sonra sırasını rəngini adını dəyişərik. Ve bu iki dənəsi hazırdır. Bunların ikisini de seçirəm. Shift A'nı klikledim. Ya da sağ tarafta Auto-Layout'ı klikledim. Düşdü Auto-Layout'a. Sağ tarafta baxın, Auto-Layout aktivleşdi. Bunun ara məsafesini biraz bağlaçılaşdıraq. 2 piksel 4 koyaq. Görün necə görünür. Çox da pis deyil. Qayda yeniden Figma'ya biraz bağlaçılaşdıraq. Normal olmasa təzdən yeniden düzəldirik. İndi gələk dizayn, daha doğrusu sayta keçək. Baxın, burada üzerine gələn kimi bir hover effekti yaranır. Yaranmasa belə də bu tekstin yuxarısı, aşağısı, burada da yeni formada yuxarı, aşağı, bunu həmin stildə düzəldə bilərik. Buranı yaxınlaşdırın biraz. Baxın, burada tekstin bu sırasıyla burada xətt var idi. Xəttin arasındakı məsafəni götürək. Və bunu bir dənə komponent kimi düzəldək. Çünki bizdə sonradan hover edəndə lazım olacaq. Gəlin bunun rəngini də götürək buradan. Para qaçdı. Hə. Deydi. Bunu bağladıq. Bunu biraz da yax bağlaşdıraq. Keçək Figma'ya. Xətti ama necə qoyaq? Buradan bir dənə özümüz xətt çəkə bilərik. Balaca. Sonra gerek buna fil verək. Bunu da buraya yapıştırırıq. D oldu. Sonra bunu gəlin style eləyək. Kliklədi. Yeni eyni formada. Neutral. Slash. 03. Enter. Style geldi. Düşdü bura. Okay. Bu ikisini seçirəm. Bunu yenidən auto-layout elədim. Bu qalsın belə olduğu kimi. Keçirəm içərdəki bu teksti. Baxın, burada frame 1'dir. Bunu adlandırırıq. Gəlin buraya yazaq text. İkincini seçdiyim bu frame bölməsidir. Buna yazıram line. Üçüncünü seçib bura nə yaza bilərik? Burada gəlin yazaq search xətt text. İndi bizə lazımdır ki bu text bununla bərabər aşağı doğru uzansın. Gəlirəm, baxın burada ya da burada sol tərəfdə xətti seçdiyim. Mən istəyirəm ki xətt buna, yəni eninə qədər isə həmin enində gəlsin, düşsün. Burada gəldik. Gəlin buradan göstərim. Sağ tərəfdə, burada sağ tərəfdə fix hündürlüyü olan yerdə fix bölməyə gəldim, klikledim, onu fill container elədim. Gəldi, doldu bunun içərisinə. İndi ikisini seçirəm. Bu ara məsafə 16, normaldır, qalsın 16. Sonra bunu yuxarıda, baxın bu auto-layout olandan sonra komponent eləyin. Gəldim yuxarıda bunu klikledim, oldu komponent. Kopyalayaq sağa. Bunu atıram yuxarı, əsas komponenti bizə lazımdır bu aşağıdakı. Bu aşağıdakı ilə işləyəcək, amma ki bundan əlavə yuxarıdakı biraz yaxınlaşdıraq. Baxın burada digər başlıqlar, adlar və s. var. Bunları hər dəfə komponentin içərisində klik edib dəyişməyə deyə. Komponentdə məsələn bu yuxarıdakı elementi seçdim. Buna where bölməsində burada iki tane bölmə var. Bir layer var, bir də aşağıda tekstin yazıldığı bölmə. Yəni ikisinin qarşısında eyni oxlar var. Mən sadəcə aşağıda tekst yazılan yerdə gəldim, bu ikonu kliklədim. Bura tekst əvəzinə məsələn yazıram title, başlıq olsun. Burada value hissəsini dəyişməyə ehtiyac yoxdur, bunu create edirik. Burada indi gəlin baxaq görək bizdə nə baş verdi, niyə yaratdıq. Məsələn, bunu seçirəm aşağıdakı əsas komponenti. Bayaqçı elementi əsas komponenti düzəltdik, amma gəlib aşağıdakını seçirəm. Aşağıdakını seçəndə baxın, sağ tərəfdə burada ver bölməsi açılıb. Bunu məsələn burada check-in yazsam, enter vurdum. Burada gördünüz, child komponentin içərisində dəyişdi. Ctrl-Z edək. Gəlin indi yenə eyni formada search bölməsini dəyişək. Aşağıda klikledi. Axı bizdə bir dənə title yaranıb. Bir dənə create edək. Onun da olsun body. Body yəni content text-idir. Bunu da klikledik. Baxın. Yəni bunu seçək. Aslında burada da verib. Baxın, buradan da dəyişmək olur. Okay, bunu hazırladıq.
Bunu bir dənə kopyalayaq sağa və hər ikisini seçirəm təkrar. Bunu bir dənə də burada yoxa çıxdı. Hə. Abdolayat bölməsində plus kliklədim, yenə düşdü Abdolayata. İndi bizim qayıdırıq Airbnb-yə baxaq. Check-in var, add-date var, check-out, add-date, who, add-guest. Bunlar gəlin yazaq tez, firmaya qayıdaq. Üstə nə edir? Bunu Command-C, Command-V kopyaladım. Seçdim bunu, ikincini gərək buraya yazaq. Z-H-In. Aşağıdakı nə idi? Add-dates. Bunu da seçək, burada gərək yenə yazaq. Bura Z-H-K. Out, yenə add dates, dördüncü who idi deyirsən, who, o da yazaq add guests. Yuxarıda bu Abdolayatı komponent olmuş Abdolayatı seçdim, gəldim Abdolayat bölməsinə bunu mərkəzləşdirirəm, yadımızdan çıxıb, yəni content dəyişəndə ortadan dəyişsin. Okay, search hazırdır. Bizə indi bir dənə də lazımdır. Search ikonu və bunun boxu. Keçən dəfə demişdik, bunu girib tabler icons-dan götürə bilərik. Axtarış yerinə. Özümü çəkin biraz belə. Ya da qaytarım geriyə. Bunu scroll up edeyim. Bura yazırıq. Search. Baxaq. Ha, burada bir tanesi var. Üstünə vurdum, kopyaladı, gəldik Figma'ya, kliklədim bura. Daha doğrusu bura klikləməyək. Gələ bizim ikonlarımız olan yerə bunu yapışdırdım bura. Adını Command Enter'ı vurdum. Sağ tərəfdə yazıram Search. Və bunu komponent elədim. Təzdən kopyalayıb gətirə bilərik bura. Bunu Command-C elədim. Hop, qayıdaq bura. Gələk burada. Yapışdırdım bura. Sonra baxın, sağ tərəfdə bu komponent kimidir. İndi bunu atıram Abdolayata. Sağda Abdolayat bölməmiz çıxmayıb. Çıxmayıbsa eybi yoxdur. Gəlirik burada. Add Abdolayat elədik. Düşdü Abdolayata. Bizə indi brand rəngi lazımdır. Brand rəngini burada heç bir yerdə işlətməmişik. Keçək sayta. Airbnb-yə buradan da. Kliklədik. Hop, seçək. Kopyaladım bunu. Təzədən gəlirəm Figma-ya. Seçdim. Axtarış ikonunu fil bölməsindən gəldim. Command-V yapışdırdım. Rəngi düşdü. Bunu gəlin style eləyək. Klik elədim. Bu amma aksent rəngidir. Bizim əsas bu rəngimiz olacaq 500. Amma yenə də yazaq. Eləcə aksent yazıram. Aksent. Gəldi düşdü. Okay. Bu içindəki rəngi, ikonun rəngini buradan gəlib ağ rəngdə verirəm. Sonra yenə eyni formada seçək ikonu, kliklədim buna. Buradan da create style eləyə verək bu yox, style. Bunun adını nə qoyaq? Vahide. Create. Baxaq, aha, bu da style oldu. İndi bunu biraz ovallaşdıraq. Abdolayat eləmişik deyə bu ikonu atıram mərkəzə. Bunun hündürlüyü hazırda enin uzunluğu 40-dır. Buna görə ovallığını 20 yazsaq tam oval olur. Çox böyük olmadı mı? Bir dənə qaydaq bura. Ölçək görək ölçüsü neçədir. Qırx yeddidir hətta. Biz 48 40 qoymuşuq. No problem. Okey, çıxaq buradan. Qayıdaq bura. Əgər balaca olsa yenidən böyüdərik. İndi istəyirəm ki, bu search ikonu gəlsin bu Abdolayatın içərisinə düşsün. Çəkib atmaq da olar ya da baxın burada sol tərəfdə layer-lar bölməsində. Burada məsələn frame 1 yazıb. Gəlin bunun adını yazaq. Search
nifrət qoxusu. Bunu da götürdüm, attım bunun içərisinə. Bu gəldi, düşdü. Lazımdır mənə ən sağa geçsin. Bunu sağ sol ikonları ilə çəkirəm ən sağa. Bu hazırdır. İndi seçdim bunu. Biraz gəl məsafə verək buradakı kimi. Burada. Aşağıdan yuxarıdan təxminən neçə olar? 16. Verək. Aşağıdan yuxarıdan məsafəsini 16. Bunu bir də avtolayatı mərkəzləşdirək. Buradan tən ortaya vurdum. Soldan sağdan da 16 olar. Onda 16 verdik. Gəlin biraz da strok verək buna. Biraz balacaqlaşdıraq. Strok bölməsinə gəldik. Neutral 3. Pis deyil. Biraz da ovallaşdıraq. 70-in yarısı 36. Yazdım bura. Tam ovallaşdı. Bura qədər hər şey əladır. Bizə indi lazımdır. Baxın, burada ox işarəsi var, amma bizə birinci ox lazım deyil. Bunu buradan, gəlin qayda yenə əvvəlki əsas komponentə, bunu yaxınlaşdırıram. Line-ı seçdim. Əvvəlkində bu ox işarəsi olan digər yerlər işarələmiş, amma bizə indi burada layers sözün qarşısındakı ikon lazımdır. Bunu kliklədim. Bura elə yazılıb özü show line. Yazını dəyişə də bilərik, dəyişməyində true olduğu kimi qalsın, hələ ki create elədik. İndi gəlin baxaq nə baş verir. Məsələn, mən bu veri seçdim, alt komponenti. Baxın, burada sağ tərəfdə show line toggle işarəsi açılıb bağlandı. Bu bağlamanı vuran kimi itir, bir də vuranda yaranır. Digərlərində də eyni formada vurduq, itdi, vurduq, bağlandı. Bunu gəlin bağlayaq, bağladıq. Amma bağlayandan sonra bu gördünüz, buradakı ərazi biraz balacalaşdı, amma bizə lazım ki, biraz daha geniş olsun. Seçirəm yenidən. Gəldik avtolayat bölməsinə, sağ tərəfdə bu customize bölməsini kliklədim. İstəyirəm ki, bir dən geri qaytarım. Kliklənməyəndə burada ölçünü yazanda sola sağa eyni formada düşür, ya da yuxarı aşağı eyni formada düşür. Amma mənə lazımdır ki, sadəcə sol tərəfi çoxaldım. Kliklədim, açıldı hamısı ayrı-ayrı. İndi burada sol tərəfə, məsələn, bura 32 yazsaq. Çox oldu. Yazaq 24. Yaxşıdır, amma 32 daha yaxşıydı. Yazdım 32. Okey, alındı. Gətirək indi bunu tam mərkəzə qoyaq. Biraz da yuxarı qaldıraq. Söz avtolayatımız hazırdır, amma burada ölçüsü 49, yəni bunu 48 eləyək. Burada necədir? Aşağı yuxarı eyni kimidir sanki. Biraz burası. Baxın, bu hissə biraz yaxındır. Bunu ümumilikdə belə düzəldə bilərik. Bu, sadəcə bu hissəni artırmaq üçün bu içindəki komponentlərin hamısını seçirəm. Shift sıxlı vəziyyətdə hamısını seçdim. Bunu bir dənə də sağ düymədə Add to Auto-Layout eləyə bilərik. Elədik. Bunların ara məsafəsi oldu 48. Gəlin bunu seçək. Adını buradan dəyişək. Frame 1 yox. Bunun adı Text Fokus olsun, yəni ki, tekstlər olan yer. Bu oldu bir dənə avtolayat, biri də sağ tərəfdə var. Hazırda bu yuxarıdakı avtolayatın içində iki dənə element var. Kliklədim buna, əsas search box-a. Buradakı indi 48 bölməsini biraz artıra bilərik. Neçə qoyaq? Olsun 80. Az oldu, 104. Belə. Mərkəzləşdirdik, çəkdik bu tərəfə. İndi bizdə qaldı hover effekti. Gəlin keçək hover effektinə. Hover effektinə keçməmişdən qabaq. Burada sizə bir şey göstərim, sonra keçək. Baxın, hazırda tekstlərin bu aşağısı ilə yuxarısına biraz məsafələr var. Biraz yaxınlaşdırıram. Biz bunu hover effekti eləyəndə gərək birinci yaratdığımız komponentə də yuxarıdan aşağıdan məsafələr verək. Orada məsafə verəndə biraz search boxumuz dəyişəcək. İndi gəlin eyni formada eləyək. Yuxarıdan aşağıdan burada neçə vermişik? 16-16. İndi əsas komponentimizə də həmin məsafəni verək. 16-16-nı gəldik bura, yazıram 16-16. Baxın, genişləndi, amma bu hissə də genişləndi. Bu hissə genişlənsin, bura problem deyil. İndi əvvəl elədiyimiz setupları təzədən geri qaytaraq. Çünki bizə lazım ki, bunu hover effekti eləyəndə bu məsafələr olmasın. Ya da
İndi eləməyək, hover effektini düzəldək, son edək ki, daha bir aydın olsun. Bunu çəkdim yuxarı. Baxın, hover effektində üzərinə gəldim. Bu hissə də dolur, bunda da bu hissə dolur, bunda da bu hissə dolur. Qaydaq Figma'ya. Bu frame'ə, daha doğrusu komponent olan Afterlayout'a gəlin. Sağ tərəfdən biraz məsafə verək. Afterlayout bölməsinə gəldim, kliklədim. Bunun sağına haradasa 40 piksel versək. Burada çox genişləndi. Biraz palazlaşdıraq. Olsun 32. Bu qədər yaxşıdır. Bunu çəkdim biraz yuxarı. Komponenti indi hover effektini yaratmaq üçün hər birinə ayrı-ayrı ehtiyac yoxdur. Çünki hamısı bir komponentin üstündədir. Yaxınlaşdırdım biraz. Bu əsas komponenti seçirəm. Yuxarıda baxın, burada variant sözü var, ikonu, buna kliklədim, bir dənə variantını yaratdı. Variant yaradanda sağ tərəfdə adı da çıxır, variant 2 yazı, mən buna yazıram, hover, enter. Birincini seçdim, birincinin adı default, bu qalsın, ikinci hoverdur. Hoverda gəlin özümüz yaradaq. İstəyirəm ki, hover effektində bunun iç rəngi olsun 0-3. Və biraz da borderləri yumuşaq olsun. 70-di hündürlüyü. Bura qoyaq neçə? 35, 40 yazarıb yoxdur. Tam oval oldu. Baxın, burada line qaldı. Amma mən istəyirəm ki, bu line'ı biraz balacalaşdırım. Siləndə bu gələcək sol tərəf, amma balacalaşdırsaq çox da problem olmaz. Bunu qoydum 1 piksel. Çox da bilinməz. Sonra bunları gəlin prototip eləyək bir-birinə. Birincini seçdim. Seçməmişdən gələ bilərik prototip bölməsinə. İndi burada seçək. Birincini seçdim. Bu oxşarəsini çəkirəm ikinciyə. Elə burada özü də çıxır. 10 klik bölməsindən gəlirik. Buna yazaq while hovering. Hovering. Hover. While hover elədik. Kliklədik. Yəni üzərinə gələndə hover effekti çıxsın. Bu change to, okay, dəyişsin, hover, bu aşağıdakı hover, nə adı, hover boxuna instant yerinə gəlirəm, bu olsun smart, yəni instant sürətlidir, smart ama daha yumuşaq keçir, bunu elədik smart. Aşağıdakı effektlərdən çox işimiz yoxdur, çünki baxın elə özü göstərir, default is out, daha yumuşaqdır. Bunu bağladıq, gələk yoxlayaq. Ana səhifəni seçdim, keçək mirrora, baxın üzərinə gələndə çıxdı. Yəni, birincidə problemimiz yaranıb, çünki burada oxşarəsini götürmüş. İndi qayıdaq geriyə, onu düzəldək. Geri seçdim bunu, gələk dizayna, burada xətti geri qaytaraq. Burada bir dənə özümüz manual bir şey eləyək. Xətti, məsələn, bayaq kimi problem yarandı deyə bu xətti seçirəm. Bunu sadəcə buradan rəngini ağ rəngdə qoyacağım ki, çox da, çox da bilinməsin. İndi geri qayda, ana səhifəni seçdim, gəldi. Hop, belə bir problemimiz olmadı, qəşəng. İndi gəlib bu boxların tərəfini düzəldək. Yaxınlaşdırdım bunu biraz. Yuxarıdan aşağıdan artıq bizə məsafələrə ehtiyac yoxdur. Bu bağladım, yuxarıdan aşağıdan olan məsafəni qoydum 0. Soldakı məsafəni artıb bu xətti ağ eləmiş etdiyə. Bunu da gətirirəm. Qoyaq 24. Yox, elə 16 olsun. 16. Gələk bu tərəfə də məsafələr də eynidir. Okey, normaldır. Bunu yenə mərkəzləşdirdik. Gəldi ana səhifəyə, keçək bura. Qəşəng. Hə, burada bir dənə də problemimiz var. Ağ rəng. İndi gedirik bura. O deməkdir ki, sol tərəfimizi sıfır etməliyik. Qayıdaq geriyə. Qəşəng. Möhtəşəm. Məncə əla oldu. Verəm. Part 2-dən bu qədər. Mən də iki dəfə eləyirdim deyə buradakı bəzi səhvlər qarşımdan çıxdı. Növbəti videoda bu hissələri düzəldərik.
Bunu da eyni formada birini düzeldirik, sonra hover effektini düzeldirik, bir de kliklenmiş versiyasını düzeldirik. Bu kliklenmiş versiyası da bu hover effektidir, bir de adi versiyası. Bunları da düzeldirik, sonraki ise aşağı tarafları. Böyle, bunları praktik edin, növbəti dərslərdə görüşərik, hələlik.